Paytaxtdakı Login evadına 8 nömrəli tam orta məktəbdə Kəlbəcər rayonunun Ermənistan ordusu tərəfindən işğalına həsr edilən açıq dərs keçirilib. Məktəbin tarix müəlliməsi Leyla Danyarova sinif şagirdlərinə ermənilər tərəfindən xalqımızın başına gətirilən müsibətlərdən danışıb. Bildirib ki, 1993-cü il aprelin 2-sində ərazisi 3054 kvadrat kilometr, əhalisi 58 min nəfər olan Kəlbəcər rayonu Ermənistan hərbi birləşmələri tərəfindən işğal olunub. Nəticədə Kəlbəcərdə 511 dinç sakin qətlə yetirilib, 321 nəfər əsir götürülüb və itkin düşüb. Rayon əhalisi min illər boyu yaşadığı ata-baba torpaqlarından didərgin salınıb. Digər çıxış edənlər qeyd ediblər ki, ölkəmizin artan nüfuzu qlobal miqyasda söz sahibinə çevrilməsi bugün onu deməyə əsas verir ki, tezliklə əzəli torpaqlarımız düşmən tapdağından azad ediləcək. Sonra məktəblərin təqdimatında hərbi hazırlıq hərəkətləri nümayiş etdirilib.